Kəndlərdə yeni tipli məktəblər quraşdırılır. Bu məktəblərin bir çox üstünlükləri var. Bu üstünlüklər barədə ətraflı məlumatı sıradakı sujetimizdən alacaqsınız. Göyçayın Hacıağabəyli kəndində modul tipli məktəb quraşdırılıb. Təhsil Nazirliyinin layihəsinə əsasən tikilən ümumtəhsil müəssisəsi Yenarx kənd orta məktəbinin balansında nəzərdə tutulub. Burada 24 şagirdin təhsil alması üçün lazımi şərait yaradılıb. Bu bina təqribən 20-25 gün müddətində başa gəldi. Çox gözəl, keyfiyyətli otaqlar da şagirdlərin sayına uyğundur, haradasa 6-10 nəfərlikdir. Otaqlarda bütün şəraitlər, hər cür şərait var. Təbii ki, bu da hamımızı sevindirir. 4 sinif otağı, müəllimlər otağı və sanitar qovşaqdan ibarət yeni tipli məktəbdə istilik sistemi və təhlükəsizlik kameraları da quraşdırılıb. Otaqlar nisbətən yığcam olduğundan onların isinməsi də asan olacaq. Təxminən 300 nəfərə yaxın insanın yaşadığı Hacıağabəyli kəndindən olan şagirdlər bu vaxta qədər məktəb sarıdan çətinlik çəkdiklərindən qonşu kəndlərə üz tutmaq məcburiyyətində qalıblar. Bu kənd qonşu Yenarx kəndində gedir bu kəndin uşaqları və onu da qeyd edeyim ki, haradasa məsafə 2.5 kilometr məsafə idi. Bu da şagirdləri biraz problem yaradırdı. Haradasa qış günlərində qarlı, buzlu, şaxtalı havada uşaqların gediş gəlişində problemlər yaradırdı və təbii ki, soyuq aylarda da davamiyyətdə və təhsilin keyfiyyətində də bu da öz təsirini göstərirdi. İndi bu günlərin möhtəşəm gördüyünüz bu binada təhsil alacaqlar. Bu da şagirdlərin təbii ki, təhsilinə çox geniş dövə verəcəkdir. Modul tipli məktəblərin üstünlüyü onların istənilən relyefdə az vaxt kəsiyində tikilməsi və az xərc aparmasıdır. Belə məktəblərdə şagirdlərin sayına uyğun olaraq sonradan əlavə otaqların da quraşdırılması mümkündür. Modul tipli məktəblərin digər əhəmiyyəti ondan ibarətdir ki, qəzalı vəziyyətdə olan təhsil müəssisələrində təmir tikinti işləri aparılarkən tədris prosesi dayandırılmır. Hazırda Azərbaycanda təmirə ehtiyacı olan 650-yə yaxın məktəb var. Bunlar ən çox Cəlilabad, Şəki, Qusar, Quba, Şamax ərazisinə düşür. Elnarə İbrahimova, Aqil Əsədov, Göyçay.